qeyrəş çar operator mövzusuna dair baxdığımız bu test nümunəsində 83 və 17-dən birlikdə istifadə edərək 9, 65 və 32-dən birlikdə istifadə edərək 36, 96 və 44-dən birlikdə istifadə edərək 49 alıb. Verilən nümunələrdəki qanuna uyğunluğun müəyyən edilib, bizim sualımıza tətbiq edək. Burda nə deyilib? 83-ün rəqəmləri cəmi 8+3 edir. 11 Bundan çıxıb 17-nin rəqəmləri cəmi, yəni 1+7-ni 11-8 edəcək 3 3-ün kvadratı bərabərdir 9 65-in rəqəmləri cəmi 6+5 edir 11 11-dən çıxıb 32-nin rəqəmləri cəmi 3+2-ni 11-5 edir 6. 6-nın kvadratı edəcək 36. 96-da 9+6 edir 15. çıxıb 44-ün rəqəmləri cəmi. 44-də 4+4 4 4 edir 8. 15-8 edəcək 7. 7-nin kvadratı bərabərdir 49-a. Yəni Soldakı ədədin rəqəmləri cəmindən sağdakı ədədin rəqəmləri cəmini çıxıb alınan fərqi kvadratə yüksəldib. İndi bizim sualda 68-in rəqəmləri cəmi 6+8 edir 14. Çıxılsın 23-ün rəqəmləri cəmi 2+3 edəcək 5. 14-5 olacaq 9. 9-un kvadratı olacaq 81. Düzgün cavab variantı D variantı